Salam değerli izleyiciler, aziz dostlar. Hamınızı salam edirəm. Bugün sizleri yine qəsəbəsində 160'ın altından 150-200 metr köməkçi yoldan da 20 metr məsafədə bir dənə, iki otaq, bir tutma studiyalı 26 min manata bir ev təqdim edəcəm. Düzdür, həyata maşın girmir. Balaca belə bir tutmanı bir həyat var. Tutmanı bir həyatdır. Suyu daimidir. Kombi xətlərinin yeri hamısı qaydasındadır. Kombiya vurulan suya kimi hamısı çəkilir. Bak, bakın, hə, qaydasındadır. Balaca bir həyat var. Yəni, samavar çayla, kəllə qənd içməyə qəşən bir həyatı var. Burada bunun padvalıdır. Yəni, kürsülüdür. O dərin kürsülüdür. Evlər yeni limondan çıxıb, yeni. 1, 2, 3, 4, 5 daş kürsülüdür. 5 daş. Bir daş da yerin altında. Daxil olur evə. Daxil olan kimi, kutuna studiya, burada oturur yeməyə. Burada bir sardarı qovşaq. Burada bir yandalımla var. Üçün üçə. Üç yarın, üç yarın. Belə bir ölçüdə yatağı tanır. Və bir ədəddə, bir ədəddə geniş, geniş. Haradasa üç yarımın beşə. Bir dənə də yataq otağı burdadır. Dəyərli izləyicilərimiz, bu evin qiyməti 26 min manata satışa çıxır. Reallıq olsa, yəni 5 aşağı 5 yuxarı razılaşalım. Bizi izlədiyiniz üçün təşəkkürlər.